Yalnız bir yolu var, çıkış yolu. Hanımlar ve cenablar, layihanın aparıcısı Nurane Güler. Hoş gördük hər birinizi, mənim əzizlərim. Artıq 2020-ci ildir, artıq bir həftədir ki, biz yeni ildəyik, təzə ildəyik. Ümid edirəm ki, hər kəsin əhval-ruhiyyəsi xoşdur. Bir daha söyləmək istəyirəm sizə, ilimiz uğurlu olsun. Hər kəs üçün, bütün azərbaycanlılarımız üçün, bütün ailələrimiz üçün şanslı bir il olsun. Uğurlu, xeyirli bir il olsun. Ölkəmiz üçün, vətənimiz üçün, dövlətimiz üçün uğurlu il olsun. Və bu il inşallah qələbə ili olsun. Qələbə ili olaraq Azərbaycan tarixinə yazılsın. Dəyərli qonaqlarım, hər biriniz xoş gəlmişsiniz. Hörmətli professorum, sizi salamlamaq istəyirəm. Xoş gördük, Əbülfət müəllim. Bizim dəyərli ziyalımız bugün bizim qonağımızdır, əziz tamaşaçılarımız. Xoş gəlib, səfa gətirib. Mən digər qonağımızı salamlamaq istəyirəm. Nazim müəllimi salamlamaq istəyirəm. Nazim müəllim də tarixçi, tədqiqatçıdır. Xoş gəlmişsiniz, Nazim müəllim. Diqqətinizə çatdırım ki, Nazim müəllim 60 kitabın müəllifi. Fidir Əbülfət müəllim və o kitaplardan 50-sini Qarabağ haqqında yazıb. Eşq olsun sizə müəllim, xoş gəlmişsiniz. Xeyirlə xanım, sizi xoş gördük proqramımızda. Bizim dəyərli ekspertimiz, çıxış yolun hörmətli ekspertlərindən və xeyriyyə işlərində birincilərdən olan Xeyirlə xanım yenə, bax, il yeni başlayıb, elə bu anda bizimlə bərabərdir. Xoş gördük sizi. Elçin müəllim bizimlədir. Hər dəfə olduğu kimi Elçin müəllim, xoş gəlmişsiniz. İl sizin üçün də xeyirli, uğurlu olsun. Sizin üçün deyəndə mən ümumilikdə çıxış yolu ailəsini nəzərdə tuturam. Əhval ruhiyyə necədir? Bilmək istəyirəm. Buyurun, professor. Çox sağ olun. Nurana xanım, mən Dünya TV artıq bizim üçün bir elə bil ki, bir ata ocağı kimi. Mən tez-tez bu, deməli, Dünya TV-nin verilişlərinə gəlirəm. Daha doğrusu, iki verilişə mən gəlirəm. O, əvvəl biri Lider TV-də idi, sizin xətrizə gəlirdi, deyirsiniz. Çünki sizə doğrudan mənim şəxsi hörmətim var. Təşəkkür edirəm. Sizi yaxından tanıdığıma görə və burada da üzvə verilişinə, Gözəl Könül xanımın verilişinə gəlirdim. Şəxsiyyətə görə insana qiymət verirlər. Sizin şəxsiyyətiniz elədir ki, tamamilə daxiliz necədirsə, diliz deyilədi, aparcı, üst sifətiz deyilədi, aparcılığız deyilədi. Şəkkür edirəm. Bunu hər dəfə sizin verilişə gələndə özümü çox yaxşı istəyirəm. Çünki təbidir. Başqa ad çəkmirəm, kanallarda insanlar var, dili ilə valla əməlləriz adı heç uyğunlaşmır. İnsanı gərək yeri gələndə yaxşı cəhətlərin tərifləyəsin, üzrünə də deyəsən ki, bu sütüm olsun. Bir neçə ildir mən sizi tanıyıram. Bu yolda, yəni xalqımızın, dövlətimizin, cəmiyyətimizin inkişafı naminə, mariflənməsi naminə xeyli işlər görürsünüz. Və hətta xeyriyyə işlərində, bu gündə elə xeyriyyə tədbirinə elə bilirəm ki, əsasən biz yığışmışıq. Deməli, xeyriyyəçi olan insanlar xalqın sevən insanlardır. Düzdür. Şübhəsiz bu belədir. Siz də bunlara başçılıq edirsiniz, necə deyirlər, yol göstərirsiniz. Daha doğrusu onların əməllərini işıqlandırırsınız ki, gələcəkdə də bu davam eləsin. Digərlərinə nümunə olsun. Nümunə olsun. Bu da bizi xoşhal eləyir. Bizim xidmətimiz hər bir insanın xidməti xalqın olmadı. Təkcə öz ailəsinə, öz evinə, öz yeşiyinə olmamalıdır ki. Cəmiyyətə, xalqına, onu da gözəl olur. Cəmiyyət inkişaf eləyir, dövlət inkişaf eləyir, xalq inkişaf eləyir. Biz də onun içərisində inkişaf edirik. Ona görə mən çox təşəkkür edirəm ki, bu verilişə məni dəvət elədiniz, mən də gəldim. Fikirləriniz üçün minnətdaram, təşəkkürümü bildirirəm və elə hörmətli professorumuzun sözünə qüvvət olaraq diqqətinizə çatdırım ki, ilin ilk günlərini çıxış yolu komandası olaraq biz gözəl Qarabağımızda keçirdik. Gözəl Bərdəmizdə keçirdik, mənim əzizlərim. Hal-hazırda yəqin ki, bizi Bərdəmizdən, Bərdənin kəndlərindən bizim o gözəl cəmaatımız izləyir. Hər birinizi burdan salamlayıram. Bizi necə ki, gözəl qarşıladınız, necə gözəl bizimlə söhbətlər etdiniz, evinizin qapılarını açdınız. Tanrım hər zaman evinizi qonaqlı, qaralı etsin.
Ocağınız hər zaman yanar olsun mənim əzizlərim. Elə gözəl insanlarla biz orada tanış olduq və bu gedişimizdə Bərdəyə bu dəfə səfər etməyimizdə əsas belə deyim də səbəbkar Xəyalə xanım idi, professor. Çünki Xəyalə xanım əslən Bərdədəndir. Bərdənin Hacallı kəndindəndir. Anası Gülşən xanım Hacallı kəndindəndir və Xəyalənin doğrudan da Bərdədə təkcə özünün yox, ailəsinin, nəslinin, bu nəsil şəcərənin çox böyük hörməti olduğunu biz gördük və buna da sevindik. Mən həmişə söyləyirəm ki, biz çıxış yolunda nümunələri göstərməliyik. Yaxşı nəyimiz varsa onu təbliğ etməliyik ki, digərləri də o yaxşılardan düzdür Elçin müəllim, bir nümunə götürsün. Və inandırım sizi ki, biz ora gedər getməz Xəyalə xanımdan soruşdu Elçin müəllim ki, biz ilk olaraq hara gedəcəyik? Yəni, bu dəfə mayakımız sizsiniz, Xəyalə xanım. Hara desəniz, biz ora gedəcəyik. Dedi, bizim ilk gedəcəyimiz yer Şəhidlər Xiyabanı olmalıdır. Halal olsun sizə, təşəkkürümü bildirirəm sizə. Əslində, şəhidlərimiz üçün biz hər zaman borçluyuq və şəhidlər üçün biri bir kitab yazsın, biri bir proqram hazırlasın, biri nəsə bir tədbir keçirsin, bu onların borcundan çıxmaq deyil. Əsla deyil, amma yad etməyimiz də, özü də doğrudan da insanın bir ruhuna bir yaxındır. Onları ziyarət etmək, özü də bayram günlərində. Mən istəyirəm o kadrlar gəlsin ekrana və birlikdə izləyək. Sizi dinləmək istəyirəm. Buyurun. Bildiyiniz kimi, 1988-ci ilin fevralından biz Qarabağ müharibəsinin başlanğıcını götürürük və bu müharibədə biz 19.800 şəhid vermişik və atəşkəsdən üzübəri keçən müddət ərzində də çox təəssüflər olsun ki, 1.250 nəfər şəhid vermişik. Və mən bütün bu şəhidləri bir-bir yazan adam kimi deyirəm. Burada Bərdənin şəhidlərinin də bu şəhidlər sırasında özünə məxsus yeri var. Ən azından ona görə ki, Bərdə rayonu ümumilikdə 230 nəfər şəhid verib və onlar Bərdənin 60 nəfər itkini vardır. Və 4 milli qəhrəmanı vardır, ikisi haqq dünyasındadır, ikisi isə sağdır. Allah sağlarına can sağlığı versin. Və bildiyiniz kimi 1941-1945-ci illər Böyük Vətən müharibəsində ümumilikdə Bərdə rayonundan
4771 nəfər böyük vətən müharibəsinə cəlb olunmuş və onların böyük əksəriyyəti, yəni 1693 nəfər cəbhələrdə həlak olmuşdur. Yəni bu o deməkdir ki, o zamanki Bərdə əhalisinin hər üç ailədən birinin itkisi olmuşdur. Və əcdadlarının böyük vətən müharibəsində keçdiyi yolu davam elətdirən Qarabağ müharibəsindəki bərdəlilər öz əcdadlarına layiq olduqlarını o Qarabağda şərəfli döyüşləri ilə, şəhid olmaları ilə bəli sübut elədilər. Və təbii ki, biz hər biri ilə fəxr eləyirik. Heç bir vaxt biz şəhidlərimizi unutmamalıyıq. Onlar bizim ağrı acımızdır. Ümumiyyətlə, şəhidlər ölmürlər deyənlər haqlıdırlar. Əlbəttə, biz bu məqama da bir diqqət yetirməliyik ki, siyasətin, o deyirlər ki, yükü var da, onların demək olar ki, hamısı, ümumiyyətlə, bütün şəhidlərimiz siyasətin qurbanı oldular. Yəni, ağırdır dünyanın siyasət yükü deyənlər haradasa görünür ki, haqlıdırlar. Amma mən elə bilirəm ki, İndi onların bu Dünya Televiziyasının bu studiyasında da ruhları bizləndir və onların ruhları onda şad olacaq ki, biz itirilmiş torpaqlarımıza, o cümlədən də Qarabağımızın o inzibati mərkəzi olan Xankəndiyə, o gözəl cənnət məkan başdan başa muzeylər şəhəri olan Şuşada, inşallah. Onda Bərdəlilərin də, Bərdə şəhidlərinin də ruhları şad olacaq. Bərdə şəhidlərinin adını çəkdiniz və elə 92-ci ildə Bərdədən könüllü olaraq döyüşə gedən cavan igid oğullarımız ki vardı. Bax, o oğullarımızdan biri də Ələkbər Seyidovdur. Biz onların ailəsində olduq, daha doğrusu Xəyalə xanım bizi onların evinə qonaq apardı. Bizi necə qarşıladılar? Xəyalə xanım, baxaq, sonra danışırsınız. Gəlin, baxaq, o sujeti izləyək birlikdə. Sağ salamat gəlsin, birinin başı ağrımasın. Görsən, orada böyük
ürək. Ürək. Deyir ki, vətən sağ olsun. Bu, yəni bizim qanımızdadır. Elə bir şey var, Azərbaycan xalqında qanımızdadır. İndi Allah hamısına rəhmət eləsin. Tək ələfərdə gedir, onlar hamısı gedən burada. Biz indi yani onların qarşısında o torpaqlar alınana qədər özümüzü borclu bilirik. Ona görə ki onlar bizim torpaqlarımızın işğaldan azad olandan sonra onların ruhları şad olacaq. İnanıram ki qısa müddətdə İnşallah tezliklə Allah qoysa inşallah. Bəli. Bu yerə belə işləyir. Buna qiymətləndirmək, onun qiyməti yoxdur. Yoxdur. Gündə müharibə də dayandı, hər bir şeydə dayandı. Yəni, bunun hamısı şərtdir. Onun hesabını oldu, indi də Allah İlham Əliyevin canını sağ eləsin. Bəli. İndi də yəqin ki, 100% var torpaqlar. Bəli. Biz qısa müddətdə torpaqlarımız işğaldan azad olacaq. Şəhid adalarımız gedib Şuşada, Qarabağda, Xan kəndində hamısında ziyarət edəcəklər, onların dövlətləri, o şəhidlərimizin ruhu şad olacaq. Təbii ki, bugünkü gün Xəyalə xanımın sizi gəlib baş çəkməsi, yeni il öncəsi, yeni il qabağı gəlib şəhid analarına, imkansız ailələrə, bütün sahələrdə, yəni necə ki Azərbaycanın birinci vitse-prezidenti Mehriban xanım hər kəsin yanındadır. Və Azərbaycan xalqının bütün xanımları da onun davamçısı olaraq bütün anaların yanındadır. Xəyalə xanım da onlardan biri, onun yolunu davam edir, əlindən gələni özünə qoşulur. O çağ əmanəti, o dəmanəti Əkbər kimi oğulları dünyaya gətirən anaların qarşısında baş əyirik. Əllərindən öpürəm, ana. O gözlərindən öpürəm, o yaşaran gözlərindən öpürəm. Buyurun. Mən də sizlə qoşuluram bu sözlərinizə. Biz onların qabağında, qarşısında baş əyməliyik. Yəni, bizim hər birimizin borcudur ki, belə şəhid analarını ziyarət edək, onlara baş əyək. Bu, hər bir müsəlmana aiddir. Yəni, onları nə qədər sevindirirsə, şəhidlərimizin ruhu da o qədər yüksəlir. Belə analarımız da yəni, bizi görəndə düşünürlər ki, ən azından şəhidlərini boş yerə qurban verməyiblər. Düzdür. Oğlanlarını boş yerə qurban verməyiblər. Düzdür. Allah rəhmət eləsin hamısına. Allah bütün şəhidlərimizə rəhmət eləsin. Elçin mənim, sizi dinləmək istəyirəm. Mən də hər kəsə salamlayıram. Təbii ki, bu mövzuda nə qədər çəkilişlər, sujetlər var. Mən orada, yəni başda gedən insanlardan biri də mənəm. Yəni, lab istəyir dünyanın axırında olsun, hər hansı bir şəhidimiz, qəhrəmanımız haqqında, bir, necə deyərlər, vətən uğrunda bir mövzu varsa, yəni təmənnasız orada mən mütləq özümə borc bilirəm ki, iştirak eləyim. Xəyalə xanıma da bu gördüyü işlərə görə təşəkkür edirəm, minnətdarlıq bildirirəm. Təbii ki, nümunə olaraq Azərbaycan Respublikasının birinci vitse-prezidenti Mehriban xanım göz önündədir. Yəni, hər bir xanımın nümunəsi olaraq, təbii ki, Mehriban xanımın arxası üçün görün, böyük bir ordu var, xanım ordusu. Yəni, onlardan da biri Xəyalə xanımdır. Yəni, əslən Bərdədən olan Xəyalə xanım. Mən sizə təşəkkür edirəm. Bu mövzuda çox danışa bilərəm.
Amma adam biraz təsirlənirdi ya, birazdan danışarım. Mən sizə arzu edirəm ki, öz elinizə, obanıza, atanızın, babanızın, nəslinizin elinə, obasına, Zəngilana, Zəngilanın o mincivanına qaydasız, tezliklə. Tezliklə. Mən də sizə təşəkkür edirəm ki, bu bütün hamısını lent aldığınıza görə, yanımda olduğunuza görə, mənə dəstək olduğunuza görə sizə çox sağ ol deyirəm. Hər birinizə, Elçin müəllimə, sizə. Bizim borcumuzdur. Əslində dediyim kimi, çıxış yolu proqramı harda nə yaxşı varsa onu sizlərə göstərməyi özünə borc bilir. Və professor, bizim belə bir xəbər gəldi ki, Bərdədə, kənddə bir ailənin evi yanıb. Evi yanıb və təəssüflər olsun ki, evdə də üç gəlinin bütün, belə deyim də, bütün əşyası yanıb, bütün ailə pərişan olub. Sağ olsun kənd cəmaatı, birazdan özünüz görəcəksiniz əziz tamaşaçılarımız. Bu millətin, bu xalqın o birliyini bir daha görəcəksiniz siz. Və Xəyali xan bizə söylədi ki, gəlmişiksə mən o evə mütləq baş çəkməliyəm. Mən söhbət orada maddi dəstəkdən getmir. Düzdür, maddi dəstək də vacibdir və lazımdır. Amma o durumda o insanların qapısını döymək bayram ərəfəsində, onların qapısını döyüb demək ki, mən də varam, mən də sizin bir qızınız. Bax, bunu bu ürəyə malik olan xanım elədi və biz də onu lentə aldıq. Baxaq mı o kadrlara? Professor, baxaq, ardından sizi dinləmək istəyirəm. Gəlin, baxaq. Zavodum pambağı idi. Mənə. Sizsiz. Hə. O da yoldaşı. Külfətimizdir. Acə yanımda dur. Gəl, keçək. Zavodum pambağı idi. Getmişəm, indi ehtacımı da getmişəm də. Da toxdan elə qısa qapanmadan ma zəng elədilər ki, ev yanır. Üç dənə cehiz. İndi hamısı çoxu pahovqada. Gəlinlərin patariyon maşını. Hala denliyi. İndi bir dənə televizor mən tapdıram ki, qoyam ora işlədim. Evi tiyməyə kim kömək eləyib? Kənd cəmatı. Kənd cəmatı 20 manat, 10 manat, bax belə. Siyahlar. Sağ olsunlar. Siyahını gətir, baxsınız. Sağ olsunlar bu Bərdə cəmaatı. Sağ olsun cəmaatımız hamısı bəli. Güç atanla 20 manat olan verib, 30 manat da veriblər, 50 manat da veriblər. Kimin qulbundan nə çıxıb onu veriblər. Əslində bu elə bir nümunədir cəmaat üçün. Bizim cəmaat elə ta qədimdən bu günə qədər birinin bir dar günü olanda yığışıb ona kömək eləyiblər. Bu çox yaxşı bir şeydir. Aha, deməli Hacalı kəndinin cəmaatı da kömək eləyib başqa kəndlərdən. Başqa kəndlərdən də eləyənlər var, amma öz xüsusən öz kəndimizin cəmaatı eləyib. Allah canlarına sağlıq versin. Sağ ol. Bu indi salafanlarla bunu bağlamışız. Bu səhv eləmirəmsə bardandır da bu. Düzdür? Parçadır. Bu pambıqda bardan olur. Bəli, bəli. Həmin o bardan. Mənim adım. Mən də pambıq. İlk ad Asif müəllimin adıdır. Aha, sizin Asif müəllimsiniz. Bəli. Tanrı keçəndə sonra. Dilqəm. Evim eşiyim vardı. Elmidar, Rıza, bəylər. Hacalının cəmaatıdır ola. Bəli, bəli, Hacalı cəmaatı. Qəzənfər. Möhbət. Mən sizə deyim ki, Xəyala xanım da xeyriyyəçi xanımdır. Yəni onun gördüyü işlər televiziyada, sosial şəbəkələrdə bilənlər bilir, hər kəs bilir. Mən bir şey burada görmədim. Əslində bir dəqiqə baxım deyim də sizə. Mən istəyirəm ki, burada Xəyala xanımın da adı olsun. Qələmi gətir. Zəhmətinizə Xəyala xanımın da adını yazaq buraya.
8-ci adam yazıldı Xəyəli Əhmədova. Bəli. İnşallah ardı bol olsun. Sizin İnşallah. Eviniz tikilib yaza qədər evinizin içinə yığışa biləsiniz. İnşallah, inşallah. Yanar olsun. Eviniz həmişə isti olsun. Sağ ol canım, sağ ol. Allah sizə can sağlığı versin. Nəvənizə, nəticənizə, eviniz qonaqlı qaralı olsun. Noruz bayramında bir də gələcəm. İnşallah Noruz bayramına qədər köçəsiz təzə ev bayramını gözləyirəm. İnşallah. Hə, Xəyəli xanım, nə vaxt gələk bura? O evin biri düzələcək, birində də oturasınız. Nə vaxt deyib, nə vaxt qonaq gələk bura? Nə vaxt ürəyiniz gələ bilər. Tezliklə o eviniz hazır olsun. Sana görə o evin birini düzəltdirir. İnşallah. Belə yaşlı olduğuma baxma, elə bir tər. Yox, niyə yaşlı olursa? Düzəltdirib səni, həm oğlun, qardaşların, dayların, hamısın. Ona. İnşallah. Hacallı kəndinin cəmaatını buradan salamlayıram. Necə gözəl insanlardılar. Təsəvvür edirsiniz, professor. Birinin evi yanıb, həmən yığılıblar, həmən o evi yenidən tikmək üçün bir araya gəliblər. Harda var belə bir şey? Hə? Harda var? Azərbaycanda var. Ancaq ola bilər. Əvvəla, mən Xəyəli xanıma təşəkkür edirəm ki, o sizi demək, Sizin də marifləndirici verilişdir. Burada nümunə göstərirsiniz. İnsanlar bir-birinə əl tutsunlar, ehtiyac olanlar. Məhz Xəyəli xanımla gedib görüşmüşsünüz Bərdədə və o sizi ilk olaraq şəhidlərin məzarının üstünə aparıbdır. Siz bilirsiniz ki, mənim qardaşım da şəhid olub. Bəli, bəli, professor. Yəni, biz özümüz də şəhid ailəsindənik. Mən o hissləri keçirirəm. O şəhid ailəsi nə qədər sevinibdir, nə qədər xoş hisslər keçiribdir. Özü də bayram qabağı. Bu elə bayram günüdür biz orada olanda. Demək bu çox gözəl ənənədir. Allah nə xərc çəkibsə, nə eləyibsə ona 100 qat əvəzin ona yetirsin. Amin. İnşallah. Bu çox yaxşı şeydir. Həm də ki kasıb ailələr Bərdə kimi rayonda çox ola 3-5 belə ailə ola bilər. Əgər ona belə dəstək duran xalqımızın nümayəndəsi varsa, gənc xanımdır, ziyalı xanımdır, gözəl xanımdır. O digərləri də ondan nümunə. Ondan 100 qat artıq varlı adamlar mən tanıyıram. Valla eləmirlər. Əslində gedirlər yalandan, baydan borç pul götürürlər ki, bu qohum əqrəbəsiz adı elə bilsin ki, bu kasıbdır, elə varı yoxdur. Borç pul götürür baydan ki, belə görünsün. Ancaq belə xanımlar, belə insanlar var, alqışlanmalıdır bu insanların. Xeyrxah işləri yayılmalıdır. Digərlərinin ürəyində xırda belə hisslər varsa, yəni bu ənənəyə davam. Bəli, o qığılcım qoy parlasın, qoy onlar da eləsinlər. Hər kəs öz gücüm miqdarında dəstək olsun bir-birimizə. Bu xüsusilə bizim indi ölkəmizin, respublikamızın bu vaxtıdır. Elə bir vaxtdır ki, xalqın imkanı adamları, ziyalı adamları əl tutsunlar, qaldırsınlar, əl-ələ versinlər. Bütövlərsin ölkəmiz və bu illəri doğrudan da qələbə ilə olsun. Qarabağımızı biz qaytaraq Allah qoysa. Day 2019-cu il son olsun. Səbrimiz tükənib. Şəxsən mən ziyalı kimi nə qədər gənclərə deyim ki, bu il olacaq, o birisi il olacaq. Bu il mən olacaq. Mən istəyirəm bu il olsun. Bu il belə olacaq. Belə mən də gedim bu yaşımda lap döyüşüm, ancaq bu il Qarabağı azad eləyək. Və belə insanların, yəni xalqın sevən, millətinin kasıbı ilə varısında fərq qoymayan insanların o yolları açıq olsun, imkanları daha böyük olsun. Biz də onlara qoşulaq, nə bacarlıqsa eləyək xalqımız yüksək səviyyədə yaşasın. Mən bilirsiniz, beynəlxalq konferanslara gedirəm. Bəzən mənə deyirlər ki, orada başqa ölkələrdə deyirlər ki, Bakı çox gözəl şəhər. Bilirsiniz, nə qədər mən qürur keçirirəm. Mən bu yaxınlarda Bərdədən keçdim. O Bərdədən maraq məni götürdü. Bərdəyəndə Ağdama getmişdim. Ağdamın bizim o işğalda olmayan tərəfinə getmişdim. Orada da mən də Şəhidlər Xiyabanın hər ikisində, o rayonda ziyarət elədim. Və baxdım, maraqlandım, gördüm ki, Bərdədə nə qədər inkişaf edib. İndi fikirləşirəm ki, mənim dostlarım gələndə, Bakıya gələndə, konferansa gələndə, mən onları
regionlara da aparım göstereyim ki təkcə Bakı mütləq deyil gözəl. Regionlarımızı tanımaq mümkün deyil, o dərəcədə dəyişilir. Gözəlləşib, indi bizim və adam fəxirlə gələn qonaqlarını apara bilir. Məsələn, elə ailələrimiz var, yalanla ne deyək, elə ailələrin ehtiyacı var, kasıbdılar. Yəni onların, az təminatlı ailələrimiz, bəli. Onlara dəstək olmaq lazımdır, onlara imkan vermək lazımdır, onlar da bərabər yaşasın bizlə. Onlar, məsələn, dilemma qarşısında qalmasınlar ki, necə eləyim mən, məsələn, bu sadəcə olaraq insanlarımızı bir balaca da təlimatlandırmalıyıq ki, yəni o qazandığınızdan, qazancınızdan o ailələrə də, o insanlara da çox sağ olsunlar. Mən öz adımdan şəxsən, ziyalılar adına belənçi insanlara dəstək eləmək, vermək lazımdır. Doğrudur. Məsələn, biz orada, professor, Seyid Yusifli kəndinə getdik. Xəyələ xanım da o kəndə dedi ki, yəni gedək. Seyid Yusif ağa ziyarətgahı çox məşhur bir yerdir Qarabağda. Seyid Yusif ağanın ziyarətgahında da məlum oldu ki, o ziyarətgaha da gələn insanlar, deyək ki, ora gəlib qurbanlar kəsilir. Ora gəlir, deyək ki, maddi dəstək olurlar. Orada da bir siyahı gördük. Təsəvvür edirsiniz, orada da bir siyahı var. O siyahı ilə həmən o gələn bütün ki, gəlir ki, o ziyarətgaha ki, gəlir. O az təminatlı ailələrə, müəyyən ailələr var ki, ailə başçısını itiriblər, çox uşaqlı ailədirlər. Bax, o ailələrə paylanılır bərabər şəkildə. Mən buna çox sevindim. Bu çox yaxşı haldır. Bayaq Elçin müəllim Mehriban xanımın adını çəkdi. Mən də istəyirəm onun adını çəkəm. Çünki bəli, bu artıq hamı gördü. Oradan gəlir. Bax, bu xeyirxahlıq o əslində oradan gəlir. Qaynağımız oradandır. Bizim yaxınlarımızın, məsələn, bu yaxınlarda bir problem olmuşdu. Böyük problemdir. Onun qulağına çatdı və dərhal ona dəstək oldu. Bax, belə insanlar gərək inkişaf eləsin, irəli getsinlər həmin insanlar ki, xalqın inamı biraz da artsın. Və belə olanda biz hər şey yaxşı olacaq. Mən şəxsən bunu özüm bilirəm, yaxınlarımdan, ətrafından bu işlərin tək bir hal deyil, iki hal deyil Xəyalə xanım, məsələn, gedib. Çoxları belədir. Yəni, o xalqa, millətə, dövlətə, rəhbərliyə xidmət eləmək istəyən adamlar bu cür xidmətlərini göstərsin. İndi vəzifəyə, nə bilim, başqa şeylərə pul yığmaq üçün və var dövlət yığmaq üçün getməyə mənası yoxdur. Mümkün də olmayacaq bundan sonra, mən belə hesab edirəm. Doğrudur. Belə olmaq lazımdır, xidmət etmək lazımdır xalqa. Təşəkkür edirəm. Mən istəyərdim ki, o sağ olun. Seyid Yusif ağa ziyarətgahında olan o görüşümüzün kadrlarını bölüşmək istəyirəm tamaşaçılarımızla.
Allahım dövlətimizi qorusun, xalqımızı qorusun, millətimizi qorusun, üç rəngli bayrağımızı qorusun, dövlətçiliyimizi qorusun, cənab prezidentimizi qorusun, var olsun Azərbaycanımız. Buyurun, mənim sizi dinləmək istəyirəm. Bərdə rayonu haqqında ümumi məlumat əsasən bundan ibarətdir ki, o da 1930-cu ilin avqustun 8-də yaranmış, təşkil olunmuş rayonlarımız sırasındadır. Ümumi ərazisi 957 kvadrat kilometrdir və əhalisinin sayı hazırda 156 min civarındadır. Və bir şəhər və 110-a qədər kənddən ibarətdir. Kəndləri çoxdur. Kəndləri çoxdur və inandırım sizi, bu torpağın münbit torpağı ilə bağlı, olması ilə bağlı bizim çox gözəl kənd təsərrüfatı işçilərimiz, adlı sanlı alimlərimiz, akademiklərimiz çox deyiblər və bu da sirr deyil ki, elə çox da uzağa getmək lazım deyil. Yəqin ki, bizim yaşlı nəsil daha yaxşı xatırlayır ki, 70-80-ci ildə ən çox Azərbaycanda elə pambıq verən rayon, məhz Bərdə rayonu, hətta 90 min, 100 min ton pambıq verirdi ki, hansı keçindi Azərbaycan bütövlükdə? Demək ki, cəmaatı zəhmət keçdi, bəli, işgüzardı. İşlək cəmaatı, bəli, hətta o vaxtlar mənim yadımdadır ki, elə Bərdə rayonun partiya komitəsinin birinci katibi olmuş Rüstəm Səfərəliyev də bir iki əlin barmağı sayda saymaq olardı ki, katiblər ki, hansı ki, o vaxt sosialist əmək qəhrəmanı fəxradı alırdılar və biri də məhz Rüstəm müəllimidir. Allah, Allah rəhmət, bəli, Kərəm Sayıb edə, bəli, bəli, pamuz. Və Bərdə rayonu ümumilikdə elə bil ki, gözəlliyin deyirmiş. Azərbaycanın bilirsiniz ki, Aran iqtisadi rayonuna daxildir. Qarabağın da elə Aran bölgəsinə daxildir. Və Aran Qarabağ 60 metrdən 200 metrə qədər orta, deyək ki, belə hündürlükdə, yəni dəniz səviyyəsində. Bərdə şəhərinin özü isə 87-88 metr dəniz səviyyəsindən yüksəklikdə yerləşir. Məlumat üçün deyim ki, Azərbaycanda Qabaq, məsələn, Şəmkir şəhəri var idi, qədim Şəmkir. Bəli. İndi o yoxdur. Qabaq ki, o Muxtariyyə kəndinin yerində olub. İndi təzə Şəmkir var. Qabaq bir Beyləqan var idi, indi o yoxdur. İndiki Beyləqandan 19 kilometr o da aralı. İndiki Kəbirli kəndinin, Beyləqanın Kəbirli, keçmiş Moskva kolxozunun Örənqala deyilən yerdə böyük bir vaxtında bir Beyləqan adlı şəhər olub, Paytakaran. Qabaq bir Gəncə var idi, indi yoxdur. Qabaq ki, Gəncədir. Bax, o cümlədən də bu siyahıya Bərdəni də aid eləmək olar. Çünki Bərdə də indi yoxdur. O vaxt ki, Bərdə indi yoxdur. O vaxt ki, Bərdə hansı kəndlərin yerindədir? O vaxt ki, Bərdə, indiki Bərdədən 5 kilometr qərbdə, indiki Yeni Daşkənd kəndində, yəni Tərtər sahilinin sahilində, yəni Tərtər istiqamətində, bəli, mümkündür. Bərdə necə gözəl, necə qəşəkdir, yazı da, qışı da, güldür, çiçəkdir. Bəli, İyulda dağlara, lalələr səfər, qışını, baharın nəsib öpər. Gözəl, bəli, siz çox yaxşı dediniz, bizim böyük şairimiz, dahi şairimiz Nizami Gəncəvi də elə məhz İskəndər Namə poemasında, o əsərdə bunu, Bərdənin gözəlliyini belə deyək, deyək, vəsb etmişdir. Özə sizə bir şey dedim ki, Bərdənin adı 15-ə qədər adı olur. Və bunlardan birinin də adı, məsələn, erkən orta əsrlərdə Hərum olmuşdu. Hətta İskəndər Namədə elə özü də deymişdi ki, bir zaman, deməli, Hərum adlanırdı bu şəhər bir zaman burada. İndi adına deyirlər Bərdə. İndi bir şey də deyim. Deməli, İskəndərdən də əvvəl Hərum adlanır. Gözəl. Və Tərtər, deməli, belə deyək ki, Bərdə rayonu bugün, indi fikir verin, coğrafiyasına fikir verin. Ağdam, Ağcabədi, Ağdaş, Tərtər, Yevlax, Zərdab. Fikir verin, həm sərhəd əraziləri deyirləşir bu rayonlarla. Üzük qaşıdır, hə? Və üzük qaşıdır, bəli. Və indi təsəvvür edin ki, Allah yaxşı günlər qismət eləsin xalqımıza. İndi bəla idi də, gəldi və təsəvvür edirsiniz ki, Ermənistandan, yəni qaçqınlar və digər, yəni müharibə ilə, işğalla əlaqədar olaraq keçmiş Dağlı Qarabağ Muxtarilərinin və digər 7 rayondan, yəni o ətraflı rayonlardan da Bərdədə 9646 ailə var. Bu sayı etibarilə elə gələn cəmaat birinci Bərdəyə gəldi. 35 min nəfər bugün Bərdədə. Görürsünüz necə çətindir vəziyyət, amma deyək ki, bu vəziyyətdən də çox gözəl binalar tikilib, biz gördük o binalar, çox gözəl şəhər salıb, şəhərcikdir, amma əslində şəhərcik deyil, şəhərdir, çox gözəl binalar tikilib və diqqətinizə çatdırım ki, təşəkkür edirəm məlumatınız üçün bilmədiyimiz faktlar.
faktlarla bizi məlumatlandırdınız. Onu da deyim ki, 35 bəli. İnzibati vahidi var, yəni ərazi vahidi və 67 bələdiyyəsi var. Bakı ilə də Bərdənin arası 315 kilometrdir. 315 kilometr. Neçə saatda getmək olar? 4 saatda maşınla 90 kilometr. Saatda 90. Məlim, deyib ki, saat yarıma gəlmiş Elçin müəllimlə. Uçaqsa gəlmişsiniz, təyyarə sürəti ilə. Belə, bu arada diqqətinizə çatdırım ki, mənim əzizlərim, Hacalı kəndində biz olanda doğrudan da bax, Hacalının yaxşı insanların adı çəkiləndə Gülşən xanımın da adı çəkilir. Bir xeyriyyəçi xanım olaraq adı çəkilir. Atası İsmail kişinin adı çəkilir. Bilirsiniz, ailənin, şəcərənin nə qədər adı çəkilərsə, yaxşılığa doğru çəkilərsə, o ailədə böyüyən uşaqlar bir o qədər fəxr edər. Və o ailədən çıxan övladlar mütləq şəkildə yerinə, yurduna, xalqına, millətinə, vətəninə layiqli olacaqlar. Bunun başqa bir yolu. Gülşən xanımla kiçik bir müsahibə etdik. Mən istəyirəm ki, o müsahibəni sizin diqqətinizə çatdıram və buradan da salamlarımı yetirirəm bir daha Hacalı kəndinin sakinlərinə. Gülşən xanım, bu bayram günlərində biz çəkiliş qrupumuzla bərabər Bərdənin bir neçə kəndində olduq. Heç inanmazdım ki, bu qədər qonaqpərvərlik, bu qədər istiqanlılıq, Bərdə cəmaatını mən belə bilmirdim. Bəlkə də mən səhv eləmişəm, amma Bərdədə bizi necə gözəl qarşıladılar, kəndlərdə necə gözəl qarşıladı, bu həmişə mi belə olur? Bərdə cəmaatı çox mehribandı, çox istiqanlıdır, çox qonaqpərvərdilər. Bərdə cəmaatı çox gözəl insanlar var Bərdədə. Hacalı kəndi mənim doğulub baya başa çatdığım bir kənddir. Mən burada orta məktəbi qurtarmışam, böyümüşəm. Deyirsiniz ki, bu kənddə doğulmuşam, bu kənddə böyümüşəm. Yəqin ki, bu kənddə orta məktəbi bitirmişsiniz siz. O sinif yoldaşlarınız, orta məktəbdə bir yerdə oxuduğunuz o vaxt ki, o uşaqlar bugün hər biri Azərbaycanın müxtəlif bölgələrində yaşayırlar. Hətta Azərbaycanın hüdudlarından uzaqda yaşayırlar. Əlaqələriniz varmı bir Bərdəli olaraq, bir eyni kəndin sakinləri olaraq? Bugün bir-birinizlə əlaqə saxlayırsınızmı? Biz 45 il bundan qabaq burada, bu Hacalı kəndində, Meyitxanlı kənd orta məktəbini 45 il bundan qabaq qurtarmışıq. Maşallah, 45 il bundan qabaq. Bəli, bizim buraxılışımız 105 şagirddən ibarət idi. Biz indi bu dəqiqədə bu şagirdlərlə qrup yaratmışıq, sinif yoldaşlarımızla qrup, sosial şəbəkədə qrup yaratmışıq, bəli, hər gün bir-birimizdən xəbər tuturuq, hərəsi rayonumuzda, xaricdə, Avropa ölkələrində olanlar da var, Rusiyada olanlar da var, biz hər gün hamısı bir-bir əlaqə saxlayır, günaydın deyirik bir-birimizə, dərdlərimizdən xəbər bilirik, çünki biz belə görmüşük. Biz kəndimizdə, ailəmizdə, biz şəhərlərimizdən, axsaqqallarımızdan belə mehribançılıqlar görmüşük. Gülşən xanım, bax deyirsiniz ki, biz atadan, babadan, böyüklərimizdən bunu görmüşük. Bir-birinə əl tutmaq, bir-birinin dar günündə bir-birinə kömək olmaq. Bugün övladlarınıza bunu ötürə bilirsinizmi? Gənc nəslə bunu tərbiyə edə bilirsinizmi? Əlbəttə, Nurayinə xanım, çox çalışıram. Mənim evladıma, qızıma elə tövsiyəm budur ki, qızım, həmişə xeyirxahlıq eləyin, xeyriyyəçilik eləyin, yıxlanı qaldırın, kasıblara əl tutun, imkansızların qapısını döyün, kimsə sizləri bir yoxlayın. Mənim tövsiyəm həmişə qızım Xəyalə xanıma bu olub. Əlbəttə, bunu mən də aşlayıram öz evladıma. Və eyni zamanda mən evladım da öz evladını aşlayır. Mənim hələ nəvəmin belə xeyriyyəçiliyi bəlkə də bizdən qat-qat çoxdur. O qədər ki, o düşüncəyə malikdir. Mən bu ay getmişdi şeyə, istirahətə, Qəbəliyə. Bu getdi, gəzdi, fırlandı, gəldi. Dedi, mən səndən bir xahiş eləmək istəyirəm. Dedim, buyur, Yusif. Dedi ki, mən istəyirəm ki, sən o haradasa yiyəcək, bir 200 manat pul xərcləyəcək. O 200 manatı xərcləyinə, burada bir kasıb ailə var, gedək onlara. Ata orada kebab pişirsin, o uşaqlar, onun 4 lira balaca-balaca uşağı var, qoy onlar da o təmdən datsınlar, onlara da bazarlıq eləyək qoyaq. Doğrudan da biz bunun sözünü eşitdim, bir bazarlıqlar elədik, apardıq o evi həm sevindirdik. İnanırsınız ki, o uşaqların uçmağa qanadı yox idi. O uşaqları yığdı maşınına, balaca-balaca qızlar 4 lira qızdı. Anasını götürdü, atasını götürdü, ondan sonra nənəsi getdi. Orada Qəbələt deyilən bir yer var, ora apardı, onların kartına pul vurdu, orada onlar əyləndilər. İnanırsan, o nənə deyirdi ki, uşaqların nənəsi, deyirdi, Yusif bu dünyada cənnəti gedib gəzdi gəldi.
o uşaqları elə sevindirdi. Yusuf istirahətə gedib. Amma getdi orada yenə xeyriyyəçiliyindən qalmadı. Bu günləri mən əlbəttə mənim qızım baxıram onun xeyriyyəçiliyi. O da bizim vitse prezidentimiz Mehriban xanımın gördüyü xeyriyyə işlərindən nümunələr götürür. Onun o evlərə getməyindən, onun kimsəsizləri yad eləməyindən, uşaq evlərində olmağından birinci vitse prezidentimiz bizim xanımlarımıza nümunədir. O hətta öz evində mən həmişə fikir verirəm televizorda da eşidirəm də yazılardan da sosial şəbəkələrdən də o hətta öz evində bayram eləməmişdən qabaq qazilərlə görüşə gedir, kimsəsizlər evinə gedir, şəhid analarını yoxluyor, kimsəsiz insanları yoxluyor. Bəs bu elə bir nümunədir də bizim gənclərimizə və mənim qızım da belə şeylərdən nümunə götürür. Mən gördüm, doğrudan da biz Bərdənin kəndlərini gəzəndə sizin nəslin, sizin ailənin hürmətini, insanlar arasında sevgisini gördüm. Bilirsiniz, bir nəslə, bir ailəyə bu qədər insanların sevgisi olanda o nəsildə böyüyən övladlar da vətənə, xalqa layiqli olurlar. Yeni iliniz mübarək olsun, bir daha xeyirli, uğurlu olsun. Nəvələriniz sizin getdiyiniz yolu gəlsin. Mən də sizi təbrik edirəm, uzun ömür can sağlığı arzulayıram, firavanlıq arzulayıram. Və eyni zamanda arzu edirəm ki, 2020-ci ili biz Qarabağ torpağında bayramlarımızı qeyd edək. Novruz bayramımızı qeyd edək Qarabağ torpağında inşallah Allahın köməkliyi ilə və eyni zamanda cənab prezidentimizin köməkliyi ilə prezidentimiz yürütdüyü siyasət nəticəsində inşallah alarıq torpaqlarımızı. Gülşən xanım, sizə çox gözəl arzular etdiniz. Bu ilimiz xeyirli, uğurlu, düşərli olsun və buradan o ailələrin diqqətinə çatdırmaq istəyirəm. Əgər sizin də ailənizdə hələ də övlad yoxdursa, hələ də ana, ata olmaq şərəfinə nail olmamısınızsa, artıq yetər, artıq digər həkimlərin qapısını döymək yetər. Sizə bir ünvan deyəcəm, bir həkim adı deyəcəm sizə. Mən gözlərimlə görməsən bir şeyi inandırım sizə, bunu sizə demərəm, həqiqətən demərəm. Mən bu həkimin yanına getdim, söhbət bizim çox dəyərli ginekologumuz Tamara xanımla gedir. Mən orada olan xəstələri gördüm, orada ana olan xanımları gördüm və illərlə digər həkimlərin yanına gediblər, dərdlərinə dərman tapılmayıb və son anda Tamara xanımın adını eşidib gəliblər və ana olublar. O sevinci yaşayıblar. Mən o xanımları gördüm. Bilirsiniz, ana olandan sonra niyə onlar ora gəlmişdilər? Çünki Tamara xanımın yanına digər ana olmaq istəyi ilə alışıb yanan xanımları gətirmişdilər. Mən onları gördüm, onlarla söhbət etdim. Mən çox istəyirəm ki, siz də bu ünvana gedəsiniz. Siz də Tamara xanımın yanına gedəsiniz və sizin də ailənizdə bir övlad səsi eşidilsin. Mən bunu çox istəyirəm ki, bütün Azərbaycan xanımları ana olsun. Onlara bir ana deyən körpələr olsun. Tamara xanımın sujetini istəyirəm verək ekranlarımıza və diqqətli olun. Sonsuzluqdan əziyyət çəkən ailələrimiz telefon nömrələrini qeyd edin və mənim adımdan Tamara xanıma müraciət edin. Az təminatlı ailələrə üzümü tutub söyləyirəm. Əgər sizin müalicənizdə, dərmanlarınızda, müayinənizdə deyək ki, müəyyən bir miqdar olacaq, onu aşa bilməyəcəksinizsə, çıxış yolunun adından müraciət edənlərə xüsusi endirimlər olacaq. Bunu mən sizə söz verirəm. Hallarda cütlük sağlam olduğunu əsas götürərək niyə övlad sahibi ola bilmədiklərini və ya düşüklərə nəyin səbəb olduğunu anlaya bilmir. Səbəbi isə çox sadədir. Genetik histouyğunluq cütlüklərdə HLA uyğunluğu, yəni toxumanın antigen uyğunluğu. Cütlük arasında immunoloji oxşarlıq mövcuddursa, immunoloji tolerantlıq inkişaf etmir. Bu, hamiləliyin baş tutması və gedişi üçün maniə olur. Hamiləlik baş verdikdə endometriyanın limfositləri atanın HLA antigenlərinə qarşı qoruyucu
anticisimləri yaradır. Bu anticisimlər ananın immun sisteminin elektor hüceyrələrinə görə atanın HLA antigenlərini blokada edir və embriyonu rədd edən ana orqanizminin təbii kilitlərindən dölü qoruyurlar. Cütlüklərin HLA antigenlərə görə fərqli olmaqları və embriyonun ana orqanizmindən seçilməsi hamiləliyin inkişafı və qorunması üçün vacib məqamdır. Cütlüklərin antigen hüceyrələrinə görə uyğunluğu embriyonun ana orqanizminə oxşarlığına gətirib çıxarır. Bu, qadının immun sisteminin qeyri-kafi antigen stimullaşdırılmasına səbəb olur və hamiləliyin qorunması üçün reaksiyalar işə salınmır. HLA molekullar hüceyrələrin üzərində sanki bir sıra anten şəklində insan orqanizminə özünə məxsus və yad hüceyrələri, bakteriyalar, viruslar, xərcə hüceyrələri və s. təyin etməyə və ehtiyac olarsa immun cavabının işə düşməsinə kömək edərək vəzifələrini yerinə yetirirlər. Beləliklə, spesifik anticisimlərin yaranması və yad mənşəli antigenlərin insan orqanizmini tərk edilməsi təmin oldu. Artıq 2003-cü ildən rəhbərlik etdiyim MedOlymp klinikasında limfostimunterapiya üsulunun tətbiqi ilə bizə müraciət edən, övlad sahibi ola bilməyən cütlüklərə HLA analizindən sonra dəqiq diaqnoz qoyulur və ana, atanın HLA uyğunluq dərəcəsi müəyyənləşdirilib, müalicəyə başlanılır. Müayinədən sonra hamiləliyin əvvəllərində kariotip anomaliyalar olmadan düşük halları çox vaxt immunoloji səbəblərdən olduğu ortaya çıxır. Hətta ekstrakorpanal mayalanmanın da uğursuz nəticəsinin HLA uyğunluq dərəcəsinin yüksək göstəricisi ilə bağlı olduğu təsdiqlənir. Əziz övlad sahibi olmağa hazırlaşan cütlüklərimiz və ya uzun müddət övlad sahibi ola bilməyənlər, hər birinizi immun sonsuzluq faktorunun mümkünlüyünü nəzərdən qaçırmamağa səsləyirəm. Müayinə olunun. Ola bilər ki, dərmansız, əməliyyatsız, sadəcə immunoloji sonsuzluğun qarşısını almaq üçün kişinin limfositləri ilə qadının vaksinasiyası uğurla tətbiq olunduqdan sonra sizin də evinizdən körpə səsi eşidiləcək. Unutmayın ki, sonsuzluq çarəsizlik deyil. Tamaşaçılarımız, mən buradan yenə üzümü tuturam Bərdə şəhərinə. Bilirsiniz ki, bugünkü proqramımızda Bərdə və Bərdənin kəndləri ilə bağlı çoxlu sayda çəkilişlərimizi, sujetlərimizi diqqətinizə çatdırdıq və professor Bərdədə bu getdiyimiz ünvanların birində də bir belə deyim də bir problem vardı. Çözülməsi çox çətin olan bir problem idi. Xəylə xanım gülür. Təsəvvür edin, bir qalmaqalın içərisinə gedib düşmüşdük. Da bilmədik ki, o qalmaqalı biz necə bu bayram öncəsidir, biz onları necə sakitləşdirək. Amma ayağınız da yüngül da, deyim ki sizə. Yəni, mən ora getmiş olsaydım tək, Xəyəli xanım, siz getməsəydiniz, bir 10 gün çəkəcəkdi. Bir günə düzəltdi, məsələni həll elədi, gəldi. Geçmişsiniz də bu problemlərin üstünə getməyə. İndi dəstəyiniz olub, Xəyəli xanım da sağ olsun. Həmişə sizin dəstəyiniz olur, çünki siz ürəkdən yanırsınız bu Azərbaycan xalqının problemlərində. Mən sizi şəxsən tanıdığıma görə mən bunu deyirəm. O təbiidir, belə də olmalıdır. Hər şey hamar deyil, hər şey rahat deyil. Yəni düzdür. O problemin üstünə getmək, o problemləri qabartmaq, həll etmək sizin elə amalınızdır. Bizi də hətta Sevgilini yola. Mən istəyirəm bizim rejissorumuz, bizim sujetlərimiz var. O ailə problemi ilə bağlı olan həmin sujetlərimizin ilkin olaraq birinci variantını təqdim etsin tamaşaçılarımıza. Baxın, siz də bilirəm fikirləriniz mənim üçün hər zaman önəmlidir. Thank you.
Bana dedi ki, bura gitmədim. Təzədən dalımıza gəldilər bura. Deyib qonşuya. Qonşuya da gəldikdən sonra gördüm uşağın, kızın maması gəldi bura. Dedi ki, uşağı ver aparım, balacanı gətirim. Dedim, elə gəlmişdik yəni. Gəlmişdin, balacanı gətirərdin, yekən aparardın. Nəysə, ta gördüm yox, bərliklə danışmırlar. Apardı uşağı. Mən dedim kurma. Bildim ki, kurma işte. Dedim, onlar elə edir ki, sənin ilişdirələr. Getmə qadın alın. Dedi, aynı uşaq orada qışqırır. Getdi elə orada puan qatdılar. Uşağın da ikisini salıb qolunun arasına bu vəziyyətdə. Uşağı boşlanmırdı. Uşaq biri qarayanız, biri qarayanızdı, biri sarıyanız. İkisi doğa ağabbaq olmuşdu. Gördüm ki, ta nəfəs kəsirli. Ondan sonra dedim, nətər olar orada. Getdim, bir şillə vurdum. Bilirdim qurğu. Şillə də vurandan sonra göyət ağır travma aldı, nə vardı, apardır apansiya. Yatırdılar uşağı almanın dərdinə. Çox sinirlətdilər, çox. Danışıqlarını bilmirlər. Əqlaqlarını, bax, danışıqları pis söhüşlərdir. Ona görə də biz yaxın durmuruz. Nənə, gözünün yaşını görəcək. Bacardığınız qədər gedəyin, indi orada görəyin, uşağı verirlər, vermirlər bizə. Vermir nə deyir də, məsələn, getmirsən deyirsən, bir dənə uşağı çıxart görüm, nə deyirsən? Ki, o yaxın, bir elə məsafədə yaxınlaşıb özlərlə danışmamışam, məhkəmədə neçə dəfə yəni demişəm, gətirməyiblər uşağı ki, yəni mən görəm. Məhkəmədə, məhkəməyə mən onları görmüşəm, demişəm uşağı gətirin, uşağım gördüm də, məhkəmənin zalında. Onlar da gətirir. Gedəndə mən bir tikə kebab eləyib qafımda yeməmişəm, o uşağı yox. Nəvələrin qıcı onlardı. Xəstəliyin nədir sənin? Heç qılçım çınmışdı, indi o gün bu kriplərdə nədir? Axır dəfə nə vaxt görmüsən uşaqları? Görməmişəm, elə o vaxtdır. Görməmişəm. Bir az çətin adamdılar, gedən kim pis söhün gelir, adam götürə bilmir. Kim mən illə olub ki, getmişəm işimə, işlə bağlıdır. Haradasa işləmişəm, bir gecə ayrı qalanmamışam uşaq. İndi 9 aydır mən uşaqdan ayrı. Mən onu qızım deyib saxlamışdım. Bərdənin Bərcirəvan kəndi idi. Bax, bu gördükləriniz. Təəssüratınızı bilmək istəyirəm. Nə deyim mən? Yəni, 9 ay görməyən bir atanı, uşaqlarını görməyən bir atanı qavuşdurduq evlatlarına, amma yenə də mən oğlanla razı deyiləm. Oğlanla razı deyilsiniz? Amma mən xanımla razı deyildim. Yəni, xanım haqqında hələ o dərəcədə araşdırmamışıq da. İndi onların dediyinə görədir. Burasını bilirik. Hə, xeylə xanım, amma yəni 9 ayda heç 9 ayda yəni heç o ata gedib axı uşaqlarla maraqlanmamışdı. Yəni başqa-başqa yollara əl atmışdı. Düzdür yoxsa yox? İstənilən halda, Nənə xanım, onlar mütləq qınanmalıdır. O hadisəni eləyən adamlar qınanmalıdır. İndi ancaq ortada uşaqlar var da. Bəli, əsas uşaqlardır. Uşaqlar da təbii ki, indi elə məhkəməyə də verilsə, dövlət də uşağın ana ilə qalmasının tərəfdarı olur. Ancaq bunun yolu odur ki, atanın görüşməsinə, ünsiyyət saxlamasına mütləq imkan verməlidir. Əgər bunların yolları ayrılırsa, qanuni şəkildə ayrılsınlar, ailə qursunlar, cavanlar ayrı istədikləri adamla. Ancaq bu uşaqların hər ikisi valideynidir. Hər ikisi normal şəkildə görüşməyə, uşaqları görməlidirlər. Bəli, imkan doğru, versin. Doğru deyirsiniz. Zorda olanda, yəni biz qarşı tərəflə də maraqlananda, qarşı tərəf
dedi ki, o yani oğlan hiç gelmeyip ki biz onu kapıdan qovaq. Ya qoymayaq uşaqlarla görüşməyə. Yani ata uşaqlarla hiç maraqlanmayıb. Belə ailələrimiz var. Mən istəmərdim doğrudan da olsun, amma təəssüflə deyək ki, yəni belə ailələr var, belə gənclər var. Həqiqətən də uşaqların anası da, atası da ikisi də gəncdilər. Gəncdilər və böyüklərin sözünə də, məsləhətinə də qulaq asmırlar, dinləmirlər, nə etdiklərini bilmirlər. Sonuçda gəlir o iki dənə körpə övlad ki var, indi görəcəksiniz əziz tamaşaçılarımız, sujetdən görəcəksiniz. O iki körpə övladın gözləri bax böyüyüb belə bilmir anaya baxsın, bilmir ataya baxsın. Soyuq havada onun xəyalında, onun gözünün önündə hansı ailə tablosu canlana bilər? Hə, qonşuların içərisində mənim anam bir tərəfdə, atam bir tərəfdə, biz qardaşımla ortada, bunlar da bir-biri ilə dava edirlər. Nurana xanım, bu, məsələn, verilişdə siz elə nümunəni göstərməyiniz əslində birbaşa smaç göndərisi ki, o insanlara ki, qəti olmaz. Xüsusilə rayonlarda, ucqar kəndlərdə xanımlar var, savadları yoxdur, onların mariflənməsinə ehtiyac var. O, belə, o hisslər onda yaransa belə, o gələk daxilində məhv edirdi o hissləri. Doğrudur. O ağlı ona güc gəlirdi. Doğrudur. Elirdi. Yəni, indi heç nəyi gizlətmək də mümkündür. Texnologiyalar elə inkişaf edir ki, o bilsəydi, belə tutular, uşaqlar gözyaşlı, atasız qalar, o eləməzdi, özünü çəkindirərdi, özünü tərbiyə edərdi. Doğrudur. Baxaq bu... gəlin, ardına görə hadisənin ardı necə oldu, bilirəm ki. Baxmaq istəyir tamaşaçılarımız. Salafandır da, düzdür. Bax, bu uşaqlar da sənin uşaqlarındır. Bu anında borcu var, aylıq bunun kiraya haqqısı var. Sən bu uşaqlara 120 manat alimentdə onu da bütöv şəkildə də vermirsən. Yəni aylıq olaraq. Bu adamlar bu evin kirayəsini necə versin, bu uşaqlar necə dolansın, bu sabah bürsün məktəbə getməlidir, hazırlığının bunun pulu var. Niyə bəs bu uşaqlara bu pulları ödəniş eləmirsən? Səbəb? Yox, sənin ödənişin qəbzləndir də, icraçıda da var. Yəni sən deyirsən ki, mən istəyirəm uşaqları mən də görüm. Bax, sənə şərait yaradırlar, bax, görürsən. Gəl, git, onun bir bayram günü buna hədiyə alıb vermişsən uşaqlara. Bəs niyə gəlmirsən? Sən al, gətir, qoy onu tullasınlar, ondan sonra sənin sözün olsun. Oruçlu bayramı da gəlmirsən. Yaxşı, nə vaxt gəlmirsən bu qapıya? Bu qapıya yox. Nə vaxt? Neçə vaxt? Biz gəlmişik, burada dava, olan olub, keçən keçib. Sənə sual verirəm mən. Bunun məhkəmədədir sizin işiniz. Məhkəməsiz özümüz öz aramızda insanıq da həll eləyək. Sən bunları öz öhdənə götürüb, öz ailən kimi, öz uşaqlarındır. Bunların bütün xərclərini götürüb məhkəmə işində dayandırasız.
baxmağa hazırsan, gel öz evində qal, gəl burada git. Əlimdən gələn qədər, imkanım olan qədər uşağıma da baxıram, niyə baxmıram? Gəlirsən, istədiyin vaxtı gələsən də, görəsən də, amma onların təminatın, aylığın ödəməlisən. Onların geyimidir, yeməkdir. Yəni, ola bilər bir ay çox olar, bir ay az olar, amma daima sənin nəzarətində sən onların belə dolanışıqların təmin eləməlisən. İşləyirəm əllim, mən gün 15 manata işləyirəm. 15 manatın elir 450 manat. Bəli. Yəni, sən bu adamlara elə aylıq belə pis çıxmasın, 300 manat versən, sənin bəsindir, bunların bəsidir. İndi sən icazə verərsən bu iki uşağı, o nənəsi ilə babası görsün, onlar da... Nənəsi ilə babası sifariş göndərib ki, o uşağın əyəqi mənim qapıma dəyməsin. Nənəsi mənim mamama zəngini özüm eşitmişəm, məni yandırıb təmin. Mənim uşağımın nənəsi, babası yoxdur. Ülvü, burada sizə nə lazımdır? Sizin maddi tərəfdən təmin eləyəcək vaxt, vaxtaşırı da gələcək, uşaqlarla görüşəcək, demirəm, sənlə barışacaq. Öz uşaqlarına görə, sizin bu dəqiqə nə qədər borcunuz var bu evə görə? 4000 manat borcunuz var və bunu vermək, ödəmək lazımdır. Bu uşaq, 4000-də bu uşaqlara görə. Görsən, nənəsi ilə babası ilə qalmağa yer yoxdur. Bu xanım da gələndə sənə bu uşaqları evlərindən gətirməyib. Bircə nicah dövründə sizin iki övladınız dünyaya gəlib. Atadır, övladlarını görmək haqqı var. Qulaq asın. Gətirib ödənişini də eləyəcək. Uşaqların pulunu verəcək. Göz də gələcək, uşaqlarını da görəcək. Amma burada yaşamayacaq, qalmayacaq. Burada heç o darbadan içəri girməyəcək. Yox, girməlidir. Nə danışırsınız? Yox, uşaqları görməlidir. Bir saat uşağını darbadan içəri görsün, getsin. O heç. Heç gündə də lazım deyil. Gündə lazım deyil. Gündə lazım deyil. O iş adamıdır. Yəni, bir neçə gündən bir gələcək, uşaqları ilə görüşəcək, ödənişini də eləyəcək aylıq olaraq. Əsas odur ki, təmin eləsin uşaqları. Sənin uşaqlarının haqqın versin. Razısınız buna, bu adam da oyununa götürür. Razısınız, oyununa götürür, eləsin sonra. Başa düşünürəm. Yəni, razısınız. Aylıq olaraq uşaqların ödənişini ödəyirsən, bunların borcu. Sən kişisən, bu ata olaraq bu övladlarının borcu var. Tökürlər çölə. Mən gedib Bakıda işləyirəm. Başa düşürəm, bu uşaqları bax çıxardırlar evdən. Özünüz də bildiniz, mən günü 15 manatı işləyirəm. Yağış yağdı, işləyə bilmirəm. Qar oldu, işləyə bilmirəm. İşləyib, alimentinin gücüm çatan qədər. Özüm mən bu ay işləmişəm, bir qeyb xaçlamamışam. Vəssalam. Bir qeyb xaçlamamışam ki, gətirin bana uşağın alimentini. Dərdliyəm, dərdimi kimə söyləyim? İçimdən sızlayır bu yara mənim. Axır damla damla bu göz yaşlar. Heç vaxt istəməmişəm belə səhnələrin şahidi olum, heç vaxt. Adam çünki görəndə ürəyi ağrıyır. İnandırım sizi ki, bir neçə gün adam özünə gələ bilmir. Amma bir məsələ var, mən burdan Gülüm, bax sənə deyirəm. Bu xanımın adı Gülüm idi, bu uşaqların anasının. Həm şikayət edirsən ki, övladlarıma baxmır, saxlaya bilmirəm, həm də bizlə bərabər sənin qapına qədər gəlir. Qapına gələndə də qapını bağlayırsan, deyirsən ki, yox, tanımıram, nə nənəni tanıyıram, nə babanı tanımıram. O babanın gözündən yaş belə-belə tökülürdü. Dedi, mən bu bayramda evimdə süfrə də açmamışam ki, o nəvələrim yanımda olsun. Qoymadın, icazə vermədin ki, biz o uşaqları aparaq, 5 dəqiqəliyə o baba, nənə o uşaqları görsün, qoxlasın, iyiləsin, gətirək. Eləmədin. Yəni... Bir şeyi müsbət həll etmək istəyirsənsə, onun sülhünə getmək lazımdır. Ha mən dava edim, ha mən qışqırım, ha mən səsimi uca qaldırım, onunla bir şey əldə etmək olmur, qızım. Etmək olmur. Sülhünə getsən, uşaqların da yaxşı dolanar. Onsuz da siz ayrılmışsınız, bir yerdə yaşamağınız da mümkün deyil. Bəlli səbəblər var, mən o səbəbləri burada söyləmədim, söyləmərəm də. O kəndin adına, o kənd cəmatının adına görə söyləmərəm, amma sülhünə getmək lazımdır. Və bu arada o valideynlərin diqqətinə çatdırmaq istəyirəm. Əgər övladlarınızda skaliozla bağlı
gözucu belə nəsə görürsünüzsə, mütləq şəkildə həkimə müraciət etmək lazımdır. Vertebra Onurğa Tibb Mərkəzinə, İradə xanıma müraciət edin. Əgər övladlarınızın bir çiyini yuxarı, bir çiyini aşağıdırsa, çanağında əyrilik hiss edirsinizsə, onurğasında, kürək sümüyündə əyrilik hiss edirsinizsə, vaxt itirməyin. Sonunda övladlarınız əməliyyata qədər gedib çıxa bilər. Amma indi müraciət etsəz, qısa bir zamanda övladlarınızı bu xəstəlikdən qorumaq olar. Sujetimizi istəyirəm rejissorumuzdan. Zəhmət olmasa efirə versin. İradə xanıma da buradan təşəkkürlərimi bildirirəm. Yəni, bir çiyin aşağı, bir çiyin yuxarı və önə doğru əydikdə 6 yaşda qabırğa donqarlığı. Yəni, 6 yaşda mən bu qabırğa donqarlığını görmək istəmərəm bir vertebroloq kimi. Bu donqarlıq qalxmadan, əllə hiss olunmadan, yəni əl belə hiss etmədən biz bu uşağı yaxalamalıyıq, tapmalıyıq. Dəfələrlə demişik, yenə deyirəm. Uşaqlarda çiyin fərqini görəcəksinizsə, bu çiyin düşəcəksə, bilin ki, bu kürək sümüyü qalxacaq və bu donqarlıq yaranacaq. İndi siz baxın, həmin çiyin fərqi bizə nə verdi? Bu çiyin fərqi bizə qabırğa donqarlığı verdi 6 yaşında. Bugün 6 yaşında mən bu uşaqda bu dərəcədə qabırğa donqarlığı görürəmsə, onu necə təyin edəcəksiniz? Mən indi göstərim. Üzərində santimetr olan dairə bir taxta götürərək, yerləşdirirsiniz və bu taxtanın duruşu orta dəlik onurğanın üzərinə qoyulur. Və bu taxtanın duruşu sizə qabırğa hündürlüyünü verəcək. Nə qədər qabırğa hündürlüyü varsa onu təyin etmək üçün istifadə edin sadəcə bundan. Ən az dərəcədə belə siz bu qabırğa deformasiyasını görəcəksinizsə, uşağınızı onurğa əyilməsindən xilas etmiş olacaqsınız. Zamanında görmək, həm bədən tarazlığını zamanında bərpa etmək, zamanında bunu aşkarlamaq, vaxtında aşkarlamaq və klinikamıza, vertebra onurğa tibb mərkəzinə, yalnız onurğa xəstəliklərlə məşğul olan bir mərkəzə müraciət edin ki, zamanında biz onu nəzarətə götürək, bədən tarazlığını yaradaq, donqarlığı basaq, əlimizdə saxlayaq. Uşaq böyüdükcə keçəcək bir anlam yoxdur. Uşaq böyüdükcə bu aradan çıxacaq sözü yoxdur. O köçüt dövrünə yaxınlaşacaq. 9-10-11 yaşında artıq aylıq hormonal sikl başlayanda biz böyük bir qabırğa deformasiyasından üzbəüz qalacaq. Və orqanlar anatomik olaraq yerini dəyişəcək. Qabırğa donqarlığı yarandıqdan ürəyin və ağciyərlərin, koronar damarların, taj damarların, ürəkdən çıxan damarların, alveolların, bronxların, daxili orqanların anatomik yerinin dəyişməsi hesabına onların funksiyası pozulacaq. Sinə batıqlığı, anadan gəlmə qüsuru hesabı, el arasında buna çəkməçi döşü deyirlər. Əfsus ki, bütün pediatrlar və travmatolog ortopedlər sinə batıqlığına görə əməliyyat təklif edir, amma vertebra onurğa tibb mərkəzinə xaricdən gətirdiyimiz avadanlıq vasitəsilə biz 7 cm dərinliyi olan belə sinə batıqlığını əməliyyata göndərmirik. Bütün valideynlər hal-hazırda efirə baxa-baxa öz uşaqlarında onun dərəcəsini təyin edə bilər. Bundan ötürü sadəcə bir xətt yeşi götürüb, ortasında 1 cm diametrində bir dəlik açmaq yetər. Və bu üzərinə isə santimetr yapışdırsınlar və xəttlərlə qeyd edə bilərlər. Sonra biz bunu yerləşdiririk 2 süd vəzinin arasına və ölçürük. Normada 0,5 olmalıdır dərinlik normada. Amma 1 cm olduğuna görə bu uşağı biz müalicəyə götürəcək. Efir qarşısında oturan bütün valideynlərə üzümü tutub deyirəm ki, sinə batıqlığı, çəkməçi döşü, anadan gəlmə, bu döş qəfəsi deformasiyası üçün əməliyyata müraciət etməyin.
müasir 21-ci əsrdə bunun üçün əməliyyata getmək düzgün deyil və klinikamızda vertebral onurğa mərkəzində əməliyyatsız müalicəsi var. İlimizin başlanğıcıdır. Təbii ki, yaşam varsa, həyat varsa, şad günümüz də var, problemli günümüz də var. Arzu edək ki, problemlər az olsun, şad günlərimiz, sevincli günlərimiz daha çox olsun. Ona görə mən sizin bu verilişdən xalqımıza da sizə də uğurlar arzuyam. Azərbaycanın cənnət məkan Dilbər Gülşah olan Bərdəyə və Bərdənin kəndlərinə həsr olunub bu veriliş. Və məlumat üçün onu da deyim ki, Bərdə sözü, yəni Part eramızdan əvvəl 7-ci əsrdə yaşamış qədim türk dilli Part tayfasının adındandır. Bərdənin toponimi ilə bağlı Azərbaycanda və eləcə də Azərbaycandan kənarda yüzlərlə Bərdə ilə bağlı yer adları var. Həm ekonimlər, oronimlər, hidronimlər və Bərdənin özündən Dəvdəkdən, Musa Kalankaytuqdan, Müşəbisad Bərdəyədən tutmuş orta əsrlərə qədər Azərbaycanın indiki ziyalılara 90-dan çox əsəri var Bərdənin və Bərdənin o qədər tarixi memarlıq abidələri var ki, təbii ki, çox təəssüf ki, neçə verilişlər deyərlər, lazımdır ki, bunların bilərlər bir səsləyir və mən də bu yeni ildə sizə də, sizin şəxsinizdə Dünya TV-nin rəhbərliyinə də yeni-yeni uğurlar arzulayıram. Minnətdaram və Bərdədə bizi evində qonaq eləyən Tamam Bibiyə buradan salamlarımı yetirirəm. Xəyalə xanımın bibisidir, elə mənim də bibimdir. Qapınızı bizim üzümüzə açdığınıza görə, evinizdə qonaq etdiyinizə görə sizə və xüsusilə Bəhruz bəy sizə dərin təşəkkürümü bildirirəm. Son olaraq siz də. Mən də Azərbaycan xalqın necə deyirlər, yeni il, 2020-ci il münasibəti ilə təbrik edirəm. Uğurlu il olsun, bu il qələbə il olsun. İnşallah yaxın günlərdə cənab prezidentimizin daxili və xarici siyasətin nəticəsində biz müharibəsiz, qansız, davasız o torpaqlarımıza qayıdarıq. Sizə də uğurlar Xəyalə xanım. Xəyalə xanım, təşəkkür edirəm. Xeyirxah əməllərinizə görə bu əməllərinizin ardı olsun, davamlı olsun, bizimlə bərabər olun. Çıxış yolu ailəsinə gəldiyinizə görə, qatıldığınıza görə, xeyirxah işlər gördüyünüzə görə sizə minnətdarlığımı bildirirəm. Gülşən xanım, sizə də belə bir övlad tərbiyə etdiyinizə görə təşəkkürlərimi bildirirəm. Belə, mənim əzizlərim, Allah amanında özünüzdən müğayyət olun, görüşərik.